Lənkəran rayonunun Sütəmurdov kəndində dənizin nəzarətsiz ərazisində 3 nəfərin batması barədə Fövqəladə Hallar Nazirliyinə məlumat daxil olub. Görülən tədbirlər nəticəsində 16 yaşlı Asiman Quluzadə və 22 yaşlı Sadiq Rufullayev xilas ediliblər. Vəziyyəti ağır olan Sadiq Rufullayev Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Digər batan şəxs İsa Aliyevin həyatını isə xilas etmək mümkün olmayıb. O, Lənkəran Dövlət Universitetinin birinci kurs tələbəsi olub. Bizim belə kənd yeridir, hamı bir-birinə bağlı olan adamlardır, qohuma qrabadır. Həm də bizim şagirdimiz olub, savadlı uşaq olub, intizamı yerində olub. Yəni ki, sabit təbiətli bir uşaq olub, qohumları ilə gəlir, istirahat məqsədi ilə bilir. Uşaqdır, biraz təcrübəsizdir, bu mühitdə yaşamayıb. Onlar bizdə dağlıq şəraitdir, belə dənizlə, yəni məlumatı olmayıb. Yəqin belə də ehtiyatsızlıqdan olub.